Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanmış üç tərəfli bəyanatların şərtlərinin yerinə yetirilməsi üçün geniş iş görülsə də, bu sahədə bəzi ləngimələr müşahidə olunub. Bunun əsas səbəbləri Ermənistandakı siyasi böhran idi. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov Azərbaycanda səfərdə olan Qazaxıstanın baş nazirinin müavini, Xarici İşlər Naziri Muxtar Tiloberdi ilə görüşdən sonra deyib. Nazir Ermənistanın siyasi rəhbərliyinin həmin böhranı düzgün təhlil edəcəyinə və nəticə çıxaracağına inandığını bildirib. Dünən Ermənistanda növbədən kənar parlament seçkiləri həyata keçirilmişdir və bu növbədən kənar parlament seçkilərindən sonra yenidən hökumətin formalaşması gözlənilir. Hesab edirik ki və düşünürük ki, bu proseslərin nəticəsi olaraq Ermənistanın siyasi rəhbərliyi həmin böhranın real nəticələrini düzgün başa düşəcək, düzgün anlayacaq və təhlil edərək düzgün nəticələr çıxaracaq. Çünki bir çoxları Ermənistanda bu siyasi böhranın əsas nəticəsinin 44 günlük vətən müharibəsi nəticəsində Ermənistanın ağır məğlubiyyəti kimi bunu qəbul edirlər və bunu dərk edirlər. Ceyhun Bayramovun sözlərinə görə Ermənistanın mina xəritələrini verməməsi problemlərin həlli prosesini daha da mürəkkəbləşdirir. Bildiyiniz kimi bu problem çox ciddi qarşımızda duran məsələlərdən biridir və bugünə kimi həmin 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanat imzalandıqdan sonra artıq mina təhlükəsi və bu torpaqların 30 ilə yaxın Ermənistan tərəfindən minalanması nəticəsində 28 nəfər Azərbaycan vətəndaşı dünyasını dəyişmiş və 120-dən artıq insanımız isə yaralanmışdır mina partlanması nəticəsində. Ermənistanın qeyri-konstruktiv mövqeyi nəticəsində mina xəritələrinin təqdim olunmaması bu vəziyyəti daha da mürəkkəbləşdirir. Bildiyiniz kimi, yalnız bir həftə bundan öncə Ermənistan tərəfi ilk dəfə olaraq beynəlxalq vasitəçilər yolu ilə Ağdam rayonu ilə bağlı mina xəritələrini təqdim etmiş və özlərinin verdiyi məlumata əsasən yalnız bir rayonda piyada əleyhinə, insanlar əleyhinə və tank əleyhinə olan minaların sayı 97 mindən artıqdır. Bu ümumilikdə bu bəlanın, bu problemin nə qədər böyük və geniş olmasının bir təzahürü və bir göstəricisidir. Nazir bildirib ki, Ermənistan region ölkələrinin normal inkişafı üçün beynəlxalq hüquqa əsaslanan münasibətlərə alternativin olmamasını nə qədər tez anlayarsa, bu nəinki Ermənistan və Azərbaycan, həm də bütün bölgə üçün yaxşı nəticələr verə bilər. Qazaxıstanın Xarici İşlər Naziri də üç tərəfli razılaşmaların regionda uzunmüddətli sülhə yol açacağına ümid etdiklərini deyib. Regionda vəziyyətin stabilləşməsi, Cənubi Qafqazın Qazaxıstan və Orta Asiya ölkələri ilə daha geniş transregional inteqrasiyası, Zəngəzur nəqliyyat dəhlizinin açılması, Xəzərdə liman infrastrukturunun daha da artan potensialı üçün yeni şərtlər yaradır. Son illər Azərbaycan geniş istilatların aparılmasında, sosial-iqtisadi inkişafda, biznes və investisiya üçün əlverişli imkanların yaradılmasında həqiqətən də nəzərə çarpacaq uğurlara yiyələnib. Bugün Azərbaycan iri energetika və nəqliyyat logistika layihələrinin hubuna, beynəlxalq enerji təhlükəsizliyinin əsas oyunçusuna çevrilib. Qazaxıstanlı nazir bildirib ki, regionda yeni geosiyasi reallıq Azərbaycanın regional mərkəz qismində rolunun gücləndirilməsinə yol açır.